Hollanda'da oldukça garip bir hadise baş verir. Big Az Redaktör Az Estrada haber verir ki, polis illerdir etrafı meşeyle hata olunmuş evin zirzemesinde yaşayan ata ve dört uşağı hılas edip. Məlumata göre uzun sakallı 20 yaşlı genç kendin merkezine gelerek sakinlerden kömək istəyib. O, 9 ildir ilk dəfə insanlar arasında çıxdığını bildirib. Dərhal əraziyə gələn polislər zirzəmidəki insanları xilas edib, uşaqların 18-25 yaş arasında olduğunu bildirilir. Onların niyə belə həyat tərzi sürdüyü məlum deyil. Uşaqlar ümumiyyətlə dünyada başqa insanların varlığından xəbərsiz olublar. Polis bağ evini 9 il əvvəl icarəyə götürən 58 yaşlı şəxsi nəzarətə götürüb. Yerli media hadisəni illərdir zirzəmidə yaşayaraq qiyaməti gözləyənlər başlığı ilə təqdim edib. Hadisənin səbəbləri araşdırılır.